Cənab səfir, əvvəla xoş gəlmişsiniz. Çox xoşdur sizi Azadlıq Radiosunun studiyasında görmək. Çox sağ olun ki, vaxt ayırıb ofisimizə gəldiniz. Mr. Ambassador, we're glad to welcome you here. We're glad to welcome you at Radio Liberty. We're glad that you could find time in your busy schedule to attend. Well, I'm very happy to be here this afternoon, and I'm looking forward to talking with you. Bugün burada olmaqdan çox şadam və sizinlə söhbət etməkdən, müsahibə verməkdən çox məmnunam. Seçkilərdən başlayaq. ABŞ Dövlət Departamenti ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun seçkidən bir gün sonraki tənqidi rəyini dəstəklədiyini bildirdi. Siz də bundan əvvəlki müsahibələrinizdə həmin bəyanata sadiq qaldığınızı demisiniz. Yəni sizin prezident seçkilərinə dair son rəyinizi bilmək maraqlı olardı. ATƏT bu seçkinin beynəlxalq standartlara uyğun keçmədiyini bildirib. Siz necə fikirləşirsiniz? Seçki Azərbaycan xalqının iradəsini əks etdirdimi? United States Department of State supported the critical assessment issued by the OSCE ODIHR, which was made one day after the election. And in one of your latest statement, you said that you or your government stands by that statement. We would like to know your latest assessment or opinion regarding the elections, and do you think the elections reflected the will of the people? Well, I'll repeat what we have said several times. We certainly do stand by our statement of October 10th, and I really don't have a whole lot more to say about the elections than what was said in that statement. We have also said that we are not questioning the outcome of the election, and that we do, in fact, look forward to working with the government and civil society on all sorts of issues. Mən əslində bizim bir neçə dəfə qeyd elədiyimiz, bildirdiyimiz fikirləri təkrar eləyəcəyəm ki, biz oktyabr 10-da verdiyimiz bəyanatın arxasında dururuq və mənim əslində bu bəyanata deyilənlərə əlavə eləyəcək bir çox yeni bir şeyim yoxdur. Onu deyə bilərəm ki, bəyanatda da bildirildiyi kimi biz seçkidən sonrakı vəziyyəti sual altına almırıq, şübhə altına almırıq və biz bir sıra məsələlər üzrə hökumət və vətəndaş cəmiyyəti ilə birgə işləməyi səbirsizliklə gözləyirik. Having said that, democracy and human rights will be a major part of our discussions with Azerbaijan as we move into the future, as well as other issues such as geopolitical stability, which would include Nagorno-Karabakh, counterterrorism, cooperation with respect to Afghanistan, as well as energy issues, but also economic diversification questions, the development of the non-energy economy. Əlbəttə ki, bizim bu birgə əməkdaşlığımızın əsas hissəsini demokratiya və insan haqları məsələsi tutacaq. Azərbaycan hökuməti ilə gələcəyə doğru birgə əməkdaşlığımız zamanı müzakirələrin əsas hissəsini bu təşkil eləyəcək. Bundan əlavə geosiyasi sabitlik, bura Dağlıq Qarabağ, terrorizmlə mübarizə məsələsi, eyni zamanda Əfqanistanla bağlı əməkdaşlığımız daxildir. Bundan əlavə olaraq enerji sahəsində əməkdaşlığımız, iqtisadiyyatın diversifikasiyası, şaxələndirilməsi və əlbəttə ki, burada da əsas məqamı, əsas yeri qeyri-neft sektorunun inkişafı tutur. So again, there are a lot of very important aspects to our relationship, but democracy and human rights certainly will continue to be a major issue of discussion between us and the government. Əlbəttə, hökumətlə bizim aramızda olan əməkdaşlığın bir sıra mühüm cəhətləri, aspektləri var, amma demokratiya və insan haqları bunun əsas mühüm, önəmli hissəsini təşkil edir. Prezident Obamanın məktubu Azərbaycanda bir mənalı qarşılanmadı. Yəni
iqtidar mediası bunu təbrik kimi yozdu, müstəqil müxalif çevrələr isə orada təbrik sözünün olmadığını əsas gətirib, əslində bunun təbrik olmadığını dedilər. Yəni sizcə nə idi? Obamanın məktubu nə idi və prezident Obamanın Azərbaycan xalqına mesajı nə idi? The President Obama's letter to İlham Əliyev was interpreted in various ways by the pro-governmental forces parties. It was interpreted as congratulation. By the propositional ones, they stated that there is nothing about the congratulation. So how would you characterize, how would you elaborate what was that letter about, and what was the message of the President Obama to Azerbaijani people? Certainly, the letter was a very important letter, and I'm not going to actually interpret the letter because it's available on the U.S. Embassy website and on the presidential website, so anybody can read the letter and make their own interpretation. Qeyd eləmək istəyirəm ki, bu məktub çox önəmli məktub idi. Mən bu məktubla bağlı əlavə şərh verməyəcəyəm. Qeyd eləyə bilərəm ki, bu məktub ABŞ səfirliyinin veb saytında, eyni zamanda prezident administrasiyasının saytında veb saytı birləşdirilib. Hər bir şəxs, arzulayan şəxs bu məktubu oxuyub, yəni məktubun məzmununa əsasən özü qənaətə gələ bilər, nəticə çıxara bilər. But let me say a few things about that letter. Bu məktubla bağlı amma bir neçə kəlmə demək istəyirəm. This was a letter that was very well thought out, right up to the president. Və bu hesab edirəm ki, bu məktub çox yaxşı düşünülmüş, tərtib olunmuş bir məktub idi. This was not just an ordinary letter to be put on his desk and for him to sign. Yəni bu sadəcə elə belə adi sıradan bir tərtib olunmuş və prezidentin masasına onun imzalanması üçün qoyulmuş bir məktub değildi. This is a letter that I think accurately reflects the feelings of the top members of the highest level of our government as to how they feel about Azerbaijan. Hesab edirəm ki, bu məktub bizim hökumətin ən yüksək rütbəli rəsmilərinin Azərbaycanla bağlı mövqelərini, fikirlərini çox dəqiq şəkildə əks etdirir. And I think the letter was actually quite clear. And I would say that there were three significant parts to it. Hesab edirəm ki, buradakı məktubdakı fikirlər çox aydın şəkildə izah olunmuş, şərh edilmişdi və burada əsasən 3 məqama toxunulurdu. The letter wished the president and the people of Azerbaijan the best as the president begins his new term. Məktubun belə deyək ilkin hissəsində əsas məlumatlardan biri prezidentin özünün növbəti prezidentlik müddətinə başladığı bir vaxtda, bir zamanda prezidentə və Azərbaycan xalqına ən xoş arzu və diləklər yetirilirdi. The letter also emphasized the importance of the relationship between the United States and Azerbaijan and the various issues that are in all of our interests that we need to work on. Bundan başqa məktubda Birləşmiş Ştatlarla Azərbaycan arasındakı əlaqələrin əhəmiyyəti, önəmi vurğulanırdı və hər iki ölkənin ortaq maraqlarını əhatə edən, maraqlarına uyğun olaraq işləməli olduğumuz sahələr və məsələlərə toxunulurdu. But the president also stated in the letter the importance of democracy and human rights issues. He did refer to the election and that these were areas that we needed to continue to work on. Və prezident öz məktubunda demokratiya və insan haqları məsələsinin əhəmiyyətinə, eyni zamanda seçki məsələsinə də toxunmuşdu və bu sahələr üzrə bizim birgə işimizi davam etdirməyimizin vacib olduğunu qeyd etmişdi. So I think the letter was very straightforward and I think very accurately reflected the feelings of the highest levels of the US government. Hesab edirəm ki, bir daha məktub çox açıq, aydın şəkildə tərtib olunmuşdur və bizim hökumətin yüksək rütbəli rəsmilərinin mövqeyini çox dəqiqliklə ortaya qoymuşdur.
Ancaq yenə seçkidən sonra, bu məktubdan da sonra Azərbaycanda vətəndaş cəmiyyətinə baskıların güclənməsi sarıdan narahatlıqlar var. Məsələn, belə ki, seçkilərin monitorinqi və tədrisi mərkəzində vergi yoxlamaları başlanıb. Həmin yoxlamaları həmin QHT-nin seçki monitorinqi fəaliyyətinə görə cəza sayanlar var. Bu ilin əvvəlində sizin də mühazirəçi olduğunuz Azad Fikir Universiteti bağlandı. Bu günlərdə bir Bakı Dövlət Universitetinin bir professoru məhz Facebook fəaliyyətinə görə işdən çıxarıldığını bildirdi. Yəni sizcə bunlardırmı hakimiyyətin məhz Prezident Obamanın məktubuna, ATƏT-in tənqidlərinə verdiyi cavab? Necə fikirləşirsiniz? With all that said, after the elections, we all see the pressure put on the civil society is increased, and namely the EMDS, Election Monitoring and Democratic Studies, went under the tax audit, which is considered as a punishment by the government for the monitoring activity by them of the elections. And apart from that, the Free State University, by the way, where you also delivered the speech remarks, was shut down, and on top of that, the professor of Baku State University was dismissed, and according to him, that happened because of his Facebook activities. So do you think this is a response of the government to President Obama's letter and OSCE criticism? Well, let me put it this way. These are all matters that we're following very closely. And I can't say that they are a response specifically to the ODIHR report. I don't think it's a response specifically to President Obama's letter. But they are matters that we are following closely. We hope very much that there will not be an uptick in government uptick as far as the government taking action against political activists or opposition figures. Mən deməzdim ki, bu sizin qeyd etdiyiniz və bu digər məsələlər də ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun mövqeyinə və eyni zamanda Prezident Obamanın məktubuna bir cavabdır. Amma biz bu məsələləri çox yaxından diqqətlə izləyirik və çox ümidvarıq ki, hökumət tərəfindən siyasi fəallara və müxalifət təmsilçilərinə qarşı arzulunmaz addımların artmasını biz müşahidə etməyəcəyik, görməyəcəyik. I don't think there is space in any society, not just Azerbaijan, but anywhere, for political retribution. Hesab edirəm ki, nəinki Azərbaycan cəmiyyətində, heç bir cəmiyyətdə siyasi təzyiqlərə və siyasi cəzalara yer yoxdur. And I think the best way that the government can show that these actions that you refer to, and several other actions as well, including some of the trials taking place, that they are all conducted in an open and transparent way, following the rule of law. Mən hesab edirəm ki, hökumətin bu məsələlərlə bağlı ən doğru, ən yaxşı ata biləcəyi addım sizin qeyd etdiyiniz və bir sıra digər məsələlər ki, bunların arasında məlum məhkəmə proseslərində qeyd etmək istərdim ki, bütün bu proseslərin açıq, şəffaf və qanuna uyğun şəkildə aparmaq hökumət tərəfindən ən yaxşı, ən doğru yol olardı. Then one can know whether the government has legitimate complaints or whether many of these actions are in effect punishment for political activities. Onda biz bilə bilərdik ki, bəlli olardı ki, bunlar doğrudan da qanuni uyğun addımlardır, yoxsa bunlar hökumət tərəfindən bir cəza şəklində atılan addımlardır. So we hope very much that there will not be an increase with respect to these types of actions. Again, it's
It's something that we are following very closely, and one of the areas that we have to continue to work with the Azerbaijani government. Bir daha bildirmək istəyirəm ki, biz çox ümidvarıq ki, bu cür addımların, bu cür hərəkətlərin artmasını biz müşahidə etməyəcəyik. Biz bu halları, bütün halları çox yaxından diqqətlə izləyirik və bu məsələlər üzrə Azərbaycan hökuməti ilə birgə işimizi davam etdirməliyik. Seçkidən sonra Prezident İlham Əliyevlə birbaşa görüşünüz olunmu? Ümumiyyətlə Azərbaycan rəsmiləri ilə görüşlərdə bu dediyiniz məsələləri qaldırırsınızmı, müzakirə edirsinizmi? Have you had a meeting with President İlham Əliyev after the elections, and in your meetings with the authorities, with government representatives, do you raise these and similar other issues with them? Let me say first, I've had one meeting with President Aliyev, but that was with our Minsk group co-chair, Jim Warlick. So that discussion was primarily with respect to Nagorno-Karabakh. I've had other meetings with leadership in the government, and yes, these types of issues do come up. Qeyd eləmək istəyirəm ki, seçkilərdən sonra Prezident Əliyevlə bir görüşüm olub. Doğrudur, bu görüş bizim Minsk qrupundan olan həmsədrimiz James Orlicklə birlikdə olub və əsasən Dağlıq Qarabağ məsələsinə aid məsələlər müzakirə olunub. Bununla yanaşı Azərbaycan hökumətinin yüksək rütbəli rəsmiləri ilə görüşmüşük və bəli, doğrudur. Biz bu kimi qeyd olunan məsələləri bu görüşlərdə ətraflı şəkildə müzakirə edirik. Prezident administrasiyasının rəhbəri seçkidən sonra bəzi iddialar səsləndirdi. Sizinlə birbaşa seçki qabağı sövdələşmələr barədə və səfirlikdə təkzib elədi. Yəni sizcə bu iddiaların ortaya atılmasında məqsəd nə idi? Presidential administration chief made claims that there was some kind of talks between them and you to fix the election results, and US embassy refuted these talks, these allegations. So what do you think was the reason behind these claims? Well, that you'll have to ask Mr. Medvedev. Hesab edirəm ki, bu sualı cənab Mehdiyevə ünvanlamalısınız. I've done a lot of things in my life, but I'm not a mind reader. Mən həyatımda bir çox işlərlə məşğul olmuşam, amma mən insanların fikirlərini oxuya bilmirəm. But I will repeat what we have said before, that Mr. Medyev's allegations are completely and totally false. Mən əvvəlki bəyanatlarımıza bir də istinad edərək demək istəyirəm ki, cənab Mehdiyevin iddiaları tamamilə və kökündən yanlışdır. Bayaq qeyd elədiyiniz məhkəmə proseslərini keçək. Hal-hazırda bir neçə hayküylü məhkəmə prosesi gedir. Nidaçıların məhkəməsi, müxalifət fəallarının İsmayıllı hadisələrinə görə məhkəmə prosesləri gedir. Nədir gözləntiləriniz bu proseslərdən? You mentioned about the ongoing court trials. We know that they are conducted for NIDA members, for oppositional activists related to Ismayillı events and others. So what are your anticipations, expectations from those trials? Well, again, before I said I was not a mind reader, now I can say I'm not a fortune teller. So it's hard for me to provide you with what I expect to happen. Yəni mən əvvəl dedim ki, mən fikir oxuyan telepat deyiləm və indi də demək istəyirəm ki, mən falabaxan deyiləm. Ona görə də bu məhkəmə proseslərinin nə ilə necə nəticələnəcəyini deyə bilmərəm. But I will say, I will repeat again what I said earlier, that we are following these trials closely, and we think that it is very important that these trials be open and transparent and conducted under the rule of law. And in that way, one will be able to determine whether any of the government's allegations are in fact valid, or whether these are cases of political retribution. Bir daha qeyd eləmək istəyirəm ki, biz bu prosesləri çox yaxından diqqətlə izləyirik və istərdik ki, bu proseslər, məhkəmə prosesləri açıq, şəffaf, qanuna uyğun, qanunaliliyinə uyğun şəkildə həyata keçirilsin. O zaman bəlli ola bilər ki, hökumətin iddiaları əsası varmı, doğrudurmu, yoxsa bunlar hamısı siyasi cəzalandırma tədbirləridir.
Bəs Azərbaycan Amerika münasibətlərinin yaxın gələcəyi barədə deyə bilərsiniz? Ümid edirəm bu məsələdə proqnoz vermək elə də çətindir. Çünki rəsmi mediada hazırda Amerika Avropa əleyhinə təbliğat gedir. Daha çox ölkənin enerji resurslarına istinad olunur ki, deyilir məsələn bir neft ölkəsi olaraq Azərbaycanın Amerika üçün, Avropa Qərb üçün əhəmiyyəti vurğulanır. Siz razısınızmı belə bir yanaşma ilə? The question about the future perspectives of Azerbaijan-US relations, we'd like to get your kind of forecasts, views on that. And recently there is information about that, which highlighted that Azerbaijan is interesting country for United States, for the West on the whole, as an oil-rich country. Well, what can you elaborate on that? First of all, let me begin by referring to the latter part of your statement. Energy is an area of common interest that we have with Azerbaijan, but again, it's not the only area, and as important as energy is to the world and to Europe, I would argue that from the standpoint of our interests, that there are other issues that are even more important, such as the geopolitical issues and the civil society issues that we've talked about. Enerji məsələsindən qeyd eləmək istəyirəm ki, bəli, enerji sahəsində bizim Azərbaycanla ortaq maraqlarımız var, amma bu bizim ortaq maraqlarımızın olduğu yeganə sahə deyil. Enerji dünya və Avropa üçün nə qədər önəmli olsa da, bizim maraqlarımız nöqteyi nəzərindən ondan da önəmli vacib məsələlər var. Bunların arasında geosiyasi məsələlərin adını çəkə bilərəm və vətəndaş cəmiyyəti ilə bağlı biraz öncə müzakirə etdiyimiz məsələləri də qeyd edə bilərəm. And by saying that, I don't mean to be downplaying energy because it is important, but we have other very important issues as well. Yəni mən bunu deməklə enerjinin əhəmiyyətini azaltmaq, kiçiltmək istəmirəm, amma çox önəmli olan məsələlər də var ki, onları da mən qeyd elədim. I'm optimistic about the future of the US-Azerbaijan relationship. Mən ABŞ-Azərbaycan əlaqələrinin gələcəyinə nikbinliklə baxıram. Because we do have many common interests. Çünki bizim çoxlu ortaq maraqlarımız var. Not just in energy, but in other areas as well. Yalnız enerji sahəsində deyil, bir sıra digər sahələrdə də. I think we have a common interest in helping Azerbaijan develop economic diversification so that it can operate, so that its economy can operate effectively in the non-energy sector. Qeyd elədiyimiz kimi Azərbaycan iqtisadiyyatının diversifikasiyasının marağındayıq biz ki, burada əsas məqsəd ondan ibarətdir ki, iqtisadiyyatın qeyri-neft sektoru effektiv şəkildə inkişaf etdirilsin. Nagorno-Karabakh is another area in which we have clearly a common interest in where it's so important to everybody in Azerbaijan as well as in the region, Armenia and the rest of the region, that this issue finally get resolved. Dağlıq Qarabağda bizim ortaq marağımız olan bir məsələdir. Bu, Azərbaycanda hər bir şəxs üçün önəmli olan, çox vacib olan bir məsələdir. Ermənistanda hamı üçün maraqlı olan, ümumiyyətlə bölgə üçün və bu münaqişənin birdəfəlik nizamlanması, sülh yolu ilə nizamlanması bölgədə hamının marağında olan bir məsələdir. We have to work on areas relating to counterterrorism. Biz terrorizmlə mübarizə sahəsində birgə işləməliyik. And security of energy infrastructure. Bununla yanaşı təhlükəsizlik və enerji infrastrukturu sahəsi də bura aiddir. But we also have to keep working on the democracy and human rights issues because we believe that the long-term stability of Azerbaijan requires continued progress in those areas. Bununla yanaşı, demokratiya və insan haqları məsələsində də biz öz işimizi davam etdirməliyik. Çünki biz inanırıq ki, Azərbaycanın uzun müddətli sabitliyi bu sahədə irəliləyişin davam etdirilməsindən asılıdır. You know, I think everybody needs to recognize we in the United States, we are who we are, and we do care about these issues.
the democracy and human rights issues. But we also recognize that there are other issues that are also very important that we have to continue working with Azerbaijan on. Yəni hamı bilməlidir, başa düşməlidir ki, Birləşmiş Ştatlar necə bir ölkədir. Yəni demokratiya və insan haqlarına əhəmiyyət verən bir ölkədir. Bununla yanaşı onu da qeyd eləmək lazımdır ki, digər bizim Azərbaycanla birgə əməkdaşlıq etməli olduğumuz məsələlər də var, sahələr də var. And I truly believe that it is very important that we continue to be engaged with the government of Azerbaijan in a positive way. Tam şəkildə inanıram ki, biz Azərbaycan hökuməti ilə qarşılıqlı əməkdaşlığımızı, işimizi pozitiv, müsbət şəkildə davam etdirməliyik. It's not in anybody's interest, wherever one is on the political spectrum, it's in nobody's interest that we become uninvolved. Yəni bizim bu əməkdaşlıqda iştirak etməməyimiz hesab eləyirəm ki, siyasi spektrın hansı qütbündə olmağından asılı olmayaraq heç kəsin maraqlarına xidmət etmir. It's in nobody's interest if we back off on Nagorno-Karabakh. Əgər biz Dağlıq Qarabağ məsələsində iştirakımızdan çəkilsək, bu heç kəsin maraqlarına xidmət etməz. It's in nobody's interest if we back off on economic issues or on other geopolitical issues. Əgər biz iqtisadi məsələlər üzərində işləməkdən və yaxud da geosiyasi məsələlərlə bağlı müzakirələrdən, fəaliyyətlərdə iştirakımızı dayandırsaq, bu yenə də heç kəsin maraqlarına xidmət etməz. And at the same time, it's in nobody's interest that we not be engaged with the government on some of the democracy and human rights issues that you mentioned. Eyni zamanda sizin də bayaq qeyd elədiyiniz bir sıra məsələlərlə bağlı, demokratiya, insan haqları məsələləri ilə bağlı hökumətlə işimizin də dayandırılması yenə də heç kəsin maraqlarına xidmət etməz. We're not in a position where we can fix every single one of those issues, but I do believe it's in the interest of the government of Azerbaijan and all Azerbaijanis that we stay involved in all of these areas that we've talked about. Hesab edirəm ki, biz bütün bu qeyd elədiyimiz sahələrdəki bütün məsələləri bir anda dərhal həll edə bilmərik. Amma bizim bütün bu sahələr üzrə iştirakımızı davam etdirməyimiz həm Azərbaycan hökumətinin, həm də bütün Azərbaycan vətəndaşlarının marağındadır. Azərbaycan hələ Vilnius sammitində hansı səviyyədə təmsil olunacağına qərar verməyib. Baxmayaraq ki, qonşu ölkələrdən bəziləri assosiasiya sazişi imzalayır. Hələ rəsmi Bakının bu barədə heç düşünmür də. Ancaq digər tərəfdən ölkədə Kremlin dəstəklədiyi gömrük ittifaqına qoşulmaq çağırışları da səslənir. Sizin fikriniz nədir? Azərbaycan hansı yolu seçməlidir? We as a government have not decided yet at what governmental level it's going to be represented at upcoming Vilnius summit meeting, though some of our neighbors have already signed the association agreement and alliance agreement, and also it isn't clear what our stance is going to be on that, though we are hearing the urges calling up to join the customs union backed by the Kremlin. So how can you elaborate which path, which direction should or must Azerbaijan choose? You know, our first priority for Azerbaijan, ever since Azerbaijan became an independent country some 20 odd years ago, was that our priority is to support the sovereignty and the independence of Azerbaijan. Azərbaycan 20 ildən biraz artıq müddət bundan əvvəl öz müstəqilliyini bərpa edəndən bəri bizim əsas prioritetimiz, öncəliyimiz Azərbaycanın suverenliyini və müstəqilliyini qorumaqdır, buna kömək etməkdir. You know, and we certainly would support Azerbaijan's further integration with Europe. Əlbəttə biz Azərbaycanın Avropaya inteqrasiyanın davam etdirilməsini dəstəkləyərdik. But
These are decisions for Azerbaijan because Azerbaijan is a sovereign independent country and they must choose its own course. Amma bu qərarı Azərbaycan özü verməlidir. Çünki Azərbaycan suveren və müstəqil bir ölkədir və öz inkişaf yolunu, istiqamətini özü müəyyənləşdirməlidir. And we will always support the sovereignty and independence of Azerbaijan. Biz Azərbaycanın suverenliyini və müstəqilliyini həmişə dəstəkləyəcəyik. Noyabrın axırında Azərbaycan və Ermənistan prezidentlərinin görüşü gözlənilir Dağlıq Qarabağ münaqişəsi ilə bağlı. Sizcə bu danışıqlarda hazırki durumu necə dəyərləndirirsiniz? Ümumiyyətlə bu görüşün nəyisə dəyişəcəyinə inamınız nə dərəcədə dərindir? It says that at the end of November there's going to be a presidential meeting of between Azerbaijan and Armenian presidents on Nagorno-Karabakh issue. How do you evaluate the current status of negotiations, and to what extent do you believe, how strong is your belief that upcoming meeting will bring any kind of positive changes in this regard? Well, we'll see. Again, it's hard to predict what will happen at that meeting. Yəni yaşayıb görəcəyik, çünki belə bu görüşün nə ilə nəticələnəcəyini əvvəldən proqnozlaşdırmaq çətindir. But I will say this, that we as a Minsk Group co-chair will do everything we can to come up with creative ideas to ultimately help resolve the conflict. Mən bunu deyə bilərəm ki, biz Minsk qrupunun həmsədri kimi yekunda nəticədə münaqişəni həll etmək üçün kreativ, yaradıcı təkliflərlə çıxış yolları ortaya qoymaq üçün əlimizdən gələni edəcəyik. But I think everybody has to realize that we can help, we can facilitate, we can encourage, we can come up with ideas. But it is the parties themselves that are going to have to come to an agreement. Hamı anlamalıdır ki, biz bu işdə öz köməkliyimizi göstərə bilərik, biz bu işdə ruhlandıra bilərik, həvəsləndirə bilərik, cəsarətləndirə bilərik və ideyalar irəli sürə bilərik, amma razılığa gəlmək tərəflərin öhdəsinə düşür. Yəni onlar bunu etməlidirlər. And so I would say as a pure hope, because I have no idea what will happen at this meeting. But I hope that at this meeting or at some point, the presidents can come to the conclusion that enough is enough and start working on concrete steps to resolve this issue. Ümidvaram ki, bu qarşıdan gələn görüşdə və yaxud da hansısa görüşlərin birində prezidentlər qərar verəcəklər ki, artıq yetər, bəsdir, kifayətdir və bu məsələnin həll edilməsi üçün konkret addımlar atmağa başlayacaqlar. Because that's what's in the interest of all Azerbaijanis and frankly all Armenians as well. Çünki bu dediyimiz məsələ, bu cür vəziyyətin bu cür inkişafı bütün Azərbaycanlıların və açığını desəm bütün ermənilərin marağındadır. Cənab səfir, siz uzun illər Vaşinqtonun Xəzər siyasətinə rəhbərlik eləmisiniz. Azərbaycan neft ölkəsidir, daha çox neft gəlirləri hesabına formalaşır. Bu gəlirlərin xərclənməsinə isə çox müxtəlif mübahisəli yanaşmalar var. Belə ki, daha çox bahalı ağ fil layihələrinə xərclənir. Siz bütün bunları, yəni neft gəlirlərinin xərclənməsini, iqtisadi diversifikasiya məsələlərini necə görürsünüz? Müşahidələriniz nədir? Mr. Ambassador, you have been engaged with the leading of Washington policy on Caspian energy issues, and we know that Azerbaijan's budget mainly formed thanks to the oil money, and there are some controversial opinions about how that money is being spent, and some say that it's mainly spent on some irrelevant, costly projects. So how do you, what can you elaborate, what can you say about the steps to diversify the economy? I think there are a lot of areas where diversification can take place, and we're trying to help.
Hesab eləyirəm ki, iqtisadiyyatın diversifikasiyası üçün bir sıra sahələr mövcuddur ki, biz bu sahədə öz köməkliyimizi göstərməyə çalışırıq. I think there are tremendous opportunities in the agricultural area. Kənd təsərrüfatı sahəsində böyük imkanlar mövcuddur. I will say I have never had better fruit and vegetables than I've had here in Azerbaijan. Deyərdim ki, Azərbaycanda yediyim meyvə tərəvəz digər yerlərdə yediyim meyvə tərəvəzdən dadlıdır. And I think there's a tremendous opportunity for export. Və bu baxımdan ixracla bağlı çox böyük imkanlar mövcuddur. And that's going to involve the further development of the food processing industry. And I hope that development won't have any adverse effect on the quality of the incredible quality of the fruit and vegetables. Və bu öz növbəsində ərzaq emalı sənayesinin inkişafı üçün yaxşı imkanlar yaradır və eyni zamanda çox ümidvar olduğumu bildirmək istəyirəm ki, bax bu sənayenin inkişafı da keyfiyyətə öz mənfi təsirini göstərməyəcək. We're working in the area of information technology, and there'll be a conference here in the next couple of weeks. Biz informasiya texnologiyaları sahəsində əməkdaşlıq edirik və qarşıdan gələn bir neçə həftə ərzində bu mövzuda konfrans olacaq. Transportation and the New Silk Road Initiative is another area of potential progress. İrəliləyiş, uğur əldə etmək potensial yollarından biri də nəqliyyat sahəsidir ki, bu sırada yeni İpək yolu təşəbbüsünün adını çəkə bilərəm. I think tourism can be a major industry in this beautiful country that you have. Bu gözəl, çox gözəl ölkədə, malik olduğunuz bu ölkədə turizmin inkişafı üçün çox yaxşı imkanlar var. But I think the government has to think of ways to make it easier for tourists to get here and enjoy this country. Hesab edirəm hökumət turistlərin bu ölkəyə gəlməsi və burada olmaqlarından zövq ala bilməsi üçün müəyyən addımlar atmalıdır. And finally, we're working very closely with Azerbaijan on WTO accession, which I think is very important. Bundan başqa biz Azərbaycan Ümumdünya Ticarət Təşkilatına üzvlüyü üçün əməkdaşlıq edirik. Hesab edirəm ki, mən şəxsən bu çox vacib məsələdir. Because it will require the necessary reforms to be made, which I think can really work to develop a new entrepreneurial class that can develop business without undue interference from the government or from monopolies. Çünki bu təşkilata üzvlük islahatların həyata keçirilməsini tələb eləyir və bu zaman öz biznesini hökumətin və monopoliya inhisarın yersiz lüzumsuz müdaxiləsi olmadan inkişaf etdirə biləcək sahibkar sinfinin yaradılmasını bu öz növbəsində tələb edir. I think it's critical to develop competition in the economy. Hesab edirəm ki, iqtisadiyyatda rəqabətliliyi təmin etmək vacibdir. Və axırıncı sualım. And last question. Siz tez-tez bölgələrdə olursunuz, xanımınız da sizə müşahidə eləyir. Yəni maraqlıdır, sadə adamlarla daha çox nədən danışırsınız, onlar sizə nə deyirlər və bir də bölgələrlə Bakı arasındakı inkişafda hansı fərqləri görürsünüz? And you are frequently visiting the regions with your spouse. I would like to know what you are talking about with the common ordinary people, what kind of questions do they ask you, and what changes have you noticed in terms of the development of Baku with that of the regions? Well, you're right, we've made many trips to the regions. We've probably visited at least a dozen cities, probably more. Haqlısınız, artıq bu vaxta kimi ondan da artıq bölgələrdə olmuşuq. We had a wonderful experience just a couple of weeks ago going to Goyçay for the Pomegranate Festival. Biz elə bu yaxınlarda Göyçayda nar bayramında olduq. That gave an opportunity to talk to many people in Goyçay, and of course we have in other areas as well. Bu bizə Göyçayda eyni zamanda digər bölgələrdə də sadə insanlarla söhbət etmə imkanı verir. What we find in the regions is an incredible warmth and hospitality of the people. Bölgələrin hamısında biz insanların hərarətli, isti və qonaqpərvər münasibətini görmüşük.
And they have, the concerns I think that people have everywhere. Yəni onların, yəni bölgələrdəki insanların narahat edən məsələlər belə deyək, hər yerdə olan məsələlərdir. They're worried about jobs, they're worried about pay, they're worried about reducing the day-to-day interference in their lives by government. Yəni onlar əsas narahat edən məsələlər işsizlik, əmək haqqlarının aşağı az olması, onların həyatına yersiz hökumət nümayəndələri tərəfindən yersiz müdaxilələrindən əsasən narahatdılar. They're looking for the security of their families. Ailələrinin təhlükəsizliyi onları narahat eləyir. And the education of their children. Uşaqlarının, övladlarının təhsili onları maraqlandırır, narahat eləyir. And I might say we haven't talked about education, but I think that is an area that holds a lot of promise. And I know that the new minister and the president are very interested in reforming the education process, which I think will be a benefit to all Azerbaijanis. Təhsil sahəsinə biz toxunmadıq. Bu çox ümidverici bir sahədir və bilirəm ki, yeni nazir və prezident təhsil sahəsində islahatlar prosesini aparılmasına çox maraqlıdırlar və düşünürəm ki, bu hər bir Azərbaycanlı üçün, Azərbaycanlıların hamısı üçün faydalı olacaq. We've also talked a lot about improvements that may be needed with respect in areas relating to democracy and human rights, but I think we should also point out that I think that the government and the president has recognized the importance of mitigating or eliminating a lot of the day-to-day interference in people's lives. Biz demokratiya və insan haqları sahəsində irəliləyişin əldə olunmasının əhəmiyyətindən danışdıq. Hesab edirəm ki, hökumət və prezident anlayıblar, başa düşüblər ki, insanların həyatına olan yersiz müdaxilələrin azaldılması və yaxud da ki, tamamilə ləğv edilməsi necə əhəmiyyətlidir. Including abuses by local authorities. Eyni zamanda yerlərdəki hökumət rəsmilərinin öz vəzifələrindən sui-istifadə etməsi halları da bura daxildir. And I think the development of the ASANs, the one-stop shops, is a positive thing in eliminating some of the day-to-day corruption, and hopefully it will spread to the whole country, the ASANs. Bu baxımdan bir pəncərə sisteminə əsasən xidmət göstərən ASAN xidmətini mən qeyd etmək istəyirəm və ümidvaram ki, bu bütün ölkəyə yayılacaq və gündəlik əsasda baş verən korrupsiya hallarının aradan qaldırılmasına kömək edəcək. So I've enjoyed this opportunity to talk with you. I think it has given us a chance to talk about all of the issues, some of the bright spots, some of the not so bright spots, but in conclusion, I would say, again, the relationship between the United States and Azerbaijan must remain strong and must include all the areas that we talked about, and that's in the interest of all Azerbaijanis. Sizinlə həm söhbət olmaqdan, müsahibə verməkdən zövq aldım. Hesab edirəm ki, biz bütün məsələləri əhatə elədik. Həm gündəmdə olan, diqqət çəkən məqamlara toxunduq, digər məsələlərə toxunduq. Hesab edirəm ki, Birləşmiş Ştatlarla Azərbaycan arasındakı əlaqələr güclü olaraq qalmalıdır. Qeyd etdiyimiz bütün sahələrdə bizim əməkdaşlığımız davam etməlidir və bu bütün Azərbaycanlıların, hər bir Azərbaycanlının marağında olan məsələlərdir. Çox sağ olun cənab səfir, gəldiyinizə görə çox xoş idi sizi burada qarşılamaq. Thank you very much, Mr. Ambassador. We enjoyed, we're delighted to having you here. And çok sağ ol to you too. Thank you. Thank you.